Azərbaycan ordusu döyüş hazırlığını təkmilləşdirir. Aviasiyamız gecə uçuşlara həyata keçirib. Bu barədə az sonra ətraflı məlumat verəcək. Odur ki, diqqətiniz bizdə olsun. Studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Qırıcılarımız havaya qalxdı. Ordumuz gecə təlimlərinə başladı. Molla rejiminin Azərbaycana qarşı növbəti təxribatı Təbrizdəki konsulluğumuzun qarşısında nə baş verdi? Rusiyanın parçalanması prosesi gedir. Ukrayna rəsmisi Moskvanın nüvə hücumundan danışdı. Anonslarımızı izlədi, indi isə daha ətraflı. Prezident İlham Əliyev bayıl tikinti quraşdırma sahəsində Azəri Mərkəzi Şərqi Platformasının üst modullarının dənizə rəmzi yola salınması mərasimində iştirak edib. Ordumuzun bölmələri bir günü belə boş keçirmir. Döyüş hazırlığını daim yüksək səviyyədə saxlanılması üçün Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim məşq uçuşlarına davam etdirir. Bazalanma aerodromlarından gecə uçuşları icra edən aviasiya vasitələrinin ekipajları, ərazinin qiymətləndirilməsi, hərəkət marşrutunun öyrənilməsi və digər epizodlar üzrə müxtəlif tapşırıqlar icra ediblər. Təlimdə qarşıya qoyulan hədəflər uğurla yerinə yetirilib. Ermənistanda daxil olmaqla minaları kör təbii bastıranlar və onların zərərsizləşdirilməsi istiqamətində əməkdaşlıqdan imtina edənlər məsuliyyətə cəlb edilməlidirlər. Bu barədə Xarici İşlər Nazirliyinin Beynəlxalq Mina Xəbərdarlığı günü münasibəti ilə Twitter paylaşımında qeyd edilib. Bugün Beynəlxalq Mina Xəbərdarlığı günü qeyd olunur. Ermənistanda daxil olmaqla minaları kör təbii bastıranlar və onların zərərsizləşdirilməsi istiqamətində əməkdaşlıqdan imtina edənlər məsuliyyətə cəlb edilməlidir. Biz onların yaratdığı nəhəng insan itkisinə son verməliyik, deyə paylaşımda bildirilib. Faydalı qazıntı yataqlarımızın qanunsuz istismarına qarşı ekofəallarımızın aksiyası öz axarında davam edir. Artıq 114 gündür ki, gənclərimiz Azərbaycan xalqının haqq səsinə çevriliblər. Etirazçıların toplaşdığı Laçın-Xankəndi yolu isə qarşı tərəfin təqdim etdiyindən fərqli olaraq humanitar keçidlər üçün daim açıq vəziyyətdədir. Elə bugün də səhər saatlarından Beynəlxalq Qızıl Xaç Komitəsinə 9 avtomobildən ibarət karvanı, Rusiya sülh məramlarının isə ümumilikdə 29 nəqliyyat vasitəsi ərazidən sərbəst hərəkət edib. İndi isə Şuşa ilə əlaqə yaradıb aksiyanın keçirildiyi Laçın-Xankəndi yolundakı ən son məlumatları öyrənməyə çalışacağıq. Əməkdaşımız Mərahim Nəsibov canlı bağlantıdadır. Salam Mərahim, hər vaxtın xeyir olsun. Ən son xəbərləri səndən alaq. Salam Səbinə, hər vaxtınız xeyir olsun. Siz və izləyicilərimizi salamlayırıq. Laçın-Xankəndi yolunda azərbaycanlı ekofəalların başlattığı etiraz aksiyası artıq 114 gündür ki, davam edir. Təəssüflər olsun ki, bu 114 gün ərzində onların qarşı tərəfə irəli sürdüyü diplomatik tələblər yerinə yetirilməyib və buna baxmayaraq onlar sona qədər, məqsədlərinə nail olana qədər bu aksiyanı davam etdirməkdə israrlıdırlar. Yəni, artıq aksiyanın başlanmasından, üzərindən 100 gün keçməsinə baxmayaraq,
Onlar ilk gündə olduğu kimi yüksək əhval ruhiyə ilə bu aksiyanı davam etdirirlər və müxtəlif dillərdə müxtəlif şüarlar səsləndirərək, həmçinin üzərinə Rus, Azərbaycan və İngilis dillərində şüarlar yazılaraq, lövhələr qaldıraraq qarşı tərəfə öz tələblərini irəli sürürlər. Tələblər isə bir mənalıdır, Azərbaycana qarşı törədilən ekoloji cinayətlərə son verilsin, Qarabağda təbii sərvətlərimizin talan olunması və faydalı qazıntı yataqlarının qeyri-qanuni istismar olunub başqa ölkələrə daşınmasının qarşısını almaq üçün bu aksiya davam edir və aksiya iştirakçıları məqsədlərinə nail olana qədər bu aksiyanı davam etdirməkdə israrlıdırlar. Buna baxmayaraq, yəni aksiyanın keçirilməsinə baxmayaraq, aksiya iştirakçıları həm Rusiya sülh məramlarına məxsus, həm də Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus humanitar və təyinat xarakterli avtomobillərin keçidinə yolun hər iki hissəsində sərbəst şəkildə şərait yaradırlar və onların keçidində heç bir maniyə yoxdur. Qeyd edeyim ki, elə bu dəqiqələrə qədər Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 9 avtomobil Laçından Xankəndi istiqamətinə doğru, Rusiya sülh məramlarına məxsus 33 avtomobil isə yolun hər iki istiqamətində sərbəst şəkildə hərəkət edib və son olaraq keçən Rusiya sülh məramlarına məxsus 4 nəqliyyat vasitəsində Xankəndidən Laçın istiqamətinə doğru gedən maşınlarda erməni əsilli ailələrin, xüsusən də uşaqların çoxluq təşkil etdiyini gördük və buna baxmayaraq, aksiya iştirakçıları onların keçidinə sərbəst şəkildə şərait yaratdılar, nəqliyyat vasitələri humanitar xarakterli olduğu üçün. Bu bir daha onu sübut edir ki, aksiyanın keçirilməsinə baxmayaraq, yol humanitar xarakterli keçidlər üçün açıqdır və burada hər hansı humanitar böhrandan, yolun bağlanmasından söhbət gedə bilməz və görüntüdən də görürsünüz ki, buradan yolun hər iki istiqamətində aksiya iştirakçıları dayanaraq öz məqsədlərinə nail olana qədər bu aksiyanı davam etdirməkdə israrlıdırlar. Qeyd edim ki, artıq 114 gündür ki, vətəndaş cəmiyyətinin nümayəndələri adına uyğun olaraq sözün əsl mənasında və əsl vətəndaş olmağın nümunəsini nümayiş etdirərək burada tarix yazırlar, dinc aksiyanı davam etdirirlər. Bu yol həm də simvolik xarakter daşıyır. Mahiyyət etibarilə ərazi vahid olaraq kiçik olsa da mahiyyət etibarilə çox böyükdür. Çünki bu yol vaxtı ilə buradan didərgin düşən azərbaycanlıları indi buranın gələcəyinə doğru aparır və burada aksiya iştirakçıları sözün əsl mənasında həm də ona görə tarix yazırlar ki, vaxtı ilə erməni separatçılarının bu yolla daşıdığı silahların səsi daha çox eşidilirdisə, artıq aksiya iştirakçılarının səsi daha çox əks-səda verir və onlar bu aksiyanı sona qədər davam etdirməkdə israrlıdırlar. Bunun digər adı isə təbii ki, xalq ordu birliyidir və artıq bütün dünya Azərbaycanın sayəsində Azərbaycanda xalq ordu birliyinin nələrə qadir olduğunu artıq daha yaxşı başa düşür və Azərbaycanın yaratdığı yeni reallıqlarla barışmaqdan başqa bir çarə qalmır. Təbii ki, bu nümunə, bu ənənə bundan sonra da davam edəcək və Azərbaycan öz məqsədlərinə nail olana qədər bu aksiya iştirakçıları da bu aksiyanı davam etdirəcəklər. Son çatdıracağım məlumatlar bunlardır. Təbii ki, gün ərzində də bizim müşahidələrimiz davam edəcək və yenilənən məlumatları da izləyicilərimizin diqqətinə çatdıracaq. Buyur, sözü yenidən sən ötürürəm. Təşəkkür edirik sənə Mərahim, ətraflı və dolğun məlumatına görə və dəyərli izləyicilərimizin bir daha nəzərinə çatdırım ki, hazırda bizimlə canlı bağlantıda Şuşaya ezam olunan əməkdaşımız Mərahim Nəsibov bizə ekofəallarımızın aksiyası ilə bağlı ən son məlumatları çatdırdı. Davam edirik. Milli Məclisin növbəti iclası başlayıb. Gündəliyinə 29 məsələ daxil edilən iclasa Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli sədrliyə edir. Deputatlar Kənd Təsərrüfatı Naziri İnam Kərimovun Ali Məhkəməsinin hakimi təyin edilməsi haqqında qanun layihəsini də müzakirəyə çıxaracaqlar. Yaşadığı evin qarşısında silahlı hücuma məruz qalan deputat Fazil Mustafaya edilən sui-qəstin arxasındakı detallar bir-bir aşkara çıxır. Bu hadisədə Molla rejiminin izlərinin olmasına dair şübhələr isə zaman keçdikcə öz təsdiqini tapır. Elə deputatın son vaxtlardakı çıxışlarına nəzər salanda bu sifarişin hardan verildiyini görmək mümkündür. Martın 28-də yaşadığı evin qarşısında sui-qəstə məruz qalan millət vəkili Fazil Mustafanın başına gələnlərdən sonra cəmiyyətdə müzakirələr səngimir. Suallar çoxdur. Hadisənin motivi, səbəbi və iştirakçıları bir yana. Bəs sifarişi verən kimdir?
Deputatın son dövrlərdə cəmiyyətdə səsləndirdiyi fikirlərə nəzər salsaq, diqqətlər İrana yönəlmişdi. Martın 31-də Xarici İşlər Nazirliyinin Fazil Mustafa'ya qarşı həyata keçirilən terror aktının istintaqının ilkin izləri İrana dəlalət edir deyə açıqlamasından sonra fikirlərin düzgün istiqamətdə olduğu dəqiqləşdi. Konkretləşdi ki, millət vəkilinə qarşı hücum İranın Azərbaycanda yaratdığı şəbəkə vasitəsilə reallaşdırılıb. Bugün isə faktlar təqdim edildi. Bəli, Əlahəzrət fakt sübut etdi ki, tətikçinin xaltası cənub qonşumuzun əlindəymiş. O qonşumuz ki, suiqəstlə bağlı saxlanılan 6 nəfərin fotoları, ora dəfələrlə etdikləri səfərlər, detallı şəxsi məlumatlar məhz İranın xüsusi xidmət orqanlarının onları əməkdaşlığa cəlb etdiyini göstərir. Baş verən cinayətin xarakteri, iştirakçıların kimliyi, istifadə olunan üsullar bu terror aktının arxasında İran xüsusi xidmət orqanlarının xüsusilə də sepahın dayandığını aydın göstərir. Beləliklə bu, İranın Azərbaycana qarşı dövlət səviyyəsində apardığı terror siyasətinin növbəti çirkin təzahürü kimi dəyərləndirilir. Qeyd etmək yerinə düşər ki, bu qarşılaşdığımız ilk belə hadisə deyil. Müxtəlif zamanlarda müxtəlif ölkələrin sifarişi və ya birbaşa iştirakı ilə Azərbaycanda terror aktları reallaşdırılıb. Ötən ilin əvvəlində Azərbaycanın İrandakı səfirliyinə edilən silahlı basqın. Hadisə zamanı bir nəfər qətlə yetirildi, iki nəfər isə yaralandı. Və bütün dünya bunu terror aktı kimi qiymətləndirdi. Tarixə nəzər salsaq, 30 ilə yaxın dövr ərzində də Ermənistan Azərbaycana qarşı terror siyasətini həyata keçirərək vətəndaşlarımızı bu cinayətlərin qurbanına çevirib. Faktlar göstərir ki, bu iki qonşumuz Azərbaycana qarşı eyni üsullardan yararlanır. Belə olan halda isə Azərbaycan ictimaiyyəti İranı Ermənistanla eyniləşdirir. Fazil Mustafa'nın terror hücumuna məruz qalması faktına bir də qayıtsaq, məlumdur ki, araşdırmalar davam edir. Yəqin ki, tezliklə İranın Azərbaycanda qurduğu şəbəkənin bütün üzvləri ifşa olunaraq qanun qarşısında cavab verəcək. İndi qərarı siz verin. Məşhur filmdə deyildiyi kimi, sizcə İranı bağışlamaq olarmı? Cənub qonşumuzdan gələn xəbərlə buraxılışımıza davam edirik. İranlı deputat rəsmi Tehranı tənqid edib. O, hökumətə qarşı kəskin fikirlər səsləndirib. Ölkəsinin Azərbaycana qarşı düşmənçilik, Ermənistana isə sevgi bəslədiyini pisləyib. İran parlamentinin Ərdəbilin Germi şəhərindən seçilmiş deputatı Nasir Nəsiri İran hökumətini Azərbaycana qarşı düşmənçilik, Ermənistana isə sevgi bəslədiyinə görə kəskin tənqid edib. Bu barədə Azad İran Telegram kanalında məlumat verilib. Konstitusiyanın 3-cü və 11-ci maddələrinin bütün müsəlmanlara münasibətdə qardaşlıq, İslam xalqları ilə birlik, ittifaq və dünyanın məzlumlarına tam dəstəyə çağırışını əsas tutaraq Azərbaycanla qarşı durma, onu hədələmə və işğalçı Ermənistanla müttəfiqlik nəyə əsaslanır? İki kafir müttəfiqimiz olan Rusiya və Çindən başqa hansı müsəlman ölkəsi ilə birliyimiz var, deyə deputat qeyd edib. İran rejiminin Azərbaycana qarşı təxribatı davam edir. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Belə ki, Azərbaycanın Təbrizdəki baş konsulluğu qarşısına Hüseyniyyün terror təşkilatının bayraqları qoyulub. Rusiyanın artıq parçalanması prosesi gedir. Bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov deyib. O, Rusiyanın nüvə silahından istifadə etməsi məsələsinə də toxunub. Rusiya nüvə silahından Çinin Kremlə buna icazə verəcəyi halda istifadə edə bilər. Buna görə, Rusiyanın nüvə silahından istifadə edib etməyəcəyi barədə rəsmi Pekindən soruşmaq lazımdır. Bu barədə Ukrayna Milli Təhlükəsizliyi və Müdafiə Şurasının katibi Aleksey Danilov Böyük Britaniyanın The Times nəşrinə müsahibəsində bildirib. Onun sözlərinə görə, Qərb Rusiyanın parçalanmasına və dağılmasına hazırlaşmalıdır. Qərb bu ölkənin parçalanmasından qorxur, amma bu proses artıq gedir, deyən Ukrayna Milli Təhlükəsizliyi və Müdafiə Şurasının katibi vurğulayıb ki, Rusiyanın dağılması 3, 5 və ya 7 il ərzində baş verəcək. Bir ildən çoxdur davam edən Rusiya-Ukrayna müharibəsi nəticəsində ölənlərin, xəsarət alanların sayı hər ötən gün daha da artır. Acınacaqlısı da odur ki, müharibənin qurbanları arasında az yaşlı uşaqlar da var. UNICEF-ın açıqladığı son statistika isə olduqca dəhşətlidir. Amma real rəqəmin rəsmi açıqlanandan xeyli yüksək olduğu bildirilir.
2022-ci ilin fevralından Rusiyanın hərbi təcavüzünün başladığı vaxtdan bəri Ukraynada azı 501 uşaq öldürülüb. Bu barədə BMT-nin Uşaq Fondunun UNICEF-in icraçı direktoru Ketrin Russell Twitter-də yazıb. Ukraynanın uşaqları və ailələri üçün daha bir faciəvi dönəm, deyə o sosial şəbəkədə bildirib. İcraçı direktor xəbərdarlıq edib ki, real rəqəm ehtimal ki, BMT agentliyinin təsdiq etdiyi rəqəmlərdən xeyli yüksəkdir. Bundan əlavə, minə yaxın Ukraynalı uşağın yaralandığını açıqlayan UNICEF-in rəhbəri əlavə edib ki, müharibə zamanı uşaqların aldıqları görünən və görünməyən yaralar ömür boyu onlarda qala bilər. Hər bir uşaq harda yaşayırsa yaşasın, dinc bir mühitdə böyüməyə layiqdir. Heç bir uşaq zorakılıq və qorxu ilə boğulan uşaqlığı yaşamamalıdır, deyə Ketrin Russell bildirib. Xəbər verdiyimiz kimi Amerika Birləşmiş Ştatlarının tarixində bir ilk yaşanacaq. Belə ki, Donald Trump bugün məhkəmə qarşısına çıxacaq. O, Floridadakı malikanəsini tərk edərək məhkəmənin keçiriləcəyi New York'a yola düşüb. Məlumata görə, eks-prezidentin məhkəmədə çıxışı bugün Bakı vaxtı ilə saat 22:15-ə təyin edilib. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump məhkəmə qarşısına çıxacaq. O, Floridadakı malikanəsini tərk edərək məhkəməsinin keçiriləcəyi New York'a yola düşüb. Məlumata görə, Trump'ın məhkəmədə çıxışı aprelin 4-də yerli vaxtla saat 22:15-ə təyin edilib. Qeyd edək ki, New York məhkəməsinin hakimləri eks-prezidentin aktrisa Stormy Daniels'a $130,000 ödənilməsində iştirakı ilə bağlı ittiham haqqı çıxarıb. Belə ki, Amerika Birləşmiş Ştatları tarixində ilk dəfə keçmiş prezident cinayət məsuliyyətinə cəlb oluna bilər. Təhqiqatçıların fikrincə, Stormy Daniels siyasətçi ilə iddia edilən əlaqəyə dair sükut üçün pul alıb. Manhattan prokuroru ödənişlərin 2016-cı il prezident seçkiləri kampaniyası üçün nəzərdə tutulan vəsaitdən edildiyindən şübhələnir. Hələlik çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti buraxılışımızda görüşmək ümidi ilə.